deyirəm, sən kimsən ki? Gədə sən sənə, gədə sən sən. Hal-hazırda çəkiliş yayında. Keçər dedim. Keçər dedim. Mənim yanımda atam var. Keçər dedim. Keçər dedim. Sakin olun. Sevgilisi və onun ailəsi tərəfindən yandırılan Əlihəd Eyvazovun Bərdə rayon məhkəməsində məhkəmə prosesi keçirilib. Məhkəmə çıxışında isə ailələr arasında insident yaşanıb. Belə ki, zərər çəkmişin anası Sevil Eyvazova kanalımıza müsahibə verərkən məhkəmənin həyətinə daxil olan Əlihəd Eyvazovun keçmiş sevgilisi və atası xanımı təhqir ediblər. Məsələyə zamanında qarşıan polis əməkdaşları qarşı tərəfi uzaqlaşdıraraq ictimai əsayişi bərpa ediblər. Sevil Eyvazova və Əlihəd Eyvazov daha sonra məsələnin və məhkəmənin qərarının təfərrüatları barədə kanalımıza müsahibə veriblər. Bizlə Bərdə rayonunda biz məhkəmədən çıxdıq, müsahibə verirdim. Atası nalayiq söyüşlərini üstümə cumdu. Sonra qız başladı nalayiq söyüşlərini üstümə cumub, əl qol atmağa mənə. Orada başladı dava düşməyə. Polislər zad ayırdılar, amma yenə də onlar söyüşlərindən, təhqirlərindən qalmırdılar. Oğlumu yandırıblar, hələ məni də təhqir eləyirlər. Nə əsasında qəbul eləmir. Burada nə özbaşınalıq gedir, nə özbaşınalıq gedir. Oğlumu yandırıblar, qatil tutulmalıdır. Qatil özü üçün qaxda gəzir, ili suda gəzir, hər yerdə gəzir. Nə əsasında? Subutlarla da hakimə də göstərdik, hər şeyi göstərdik. Deyir ki, qadındır, biz məhkəmə zalından indi onu tuta bilmərik. Nə əsasında tuta bilməz? Onda mən də gedim kiminsə yandırım, öldürüm. Ya gəlim onları yandırım, öldürüm. Mən də deyim ki, mən də qadınam da, mənə əl vurmayın. Hələ ki, razı deyilik. İndi ayın 12-si ikinci məhkəməmiz olacaq. Bunların vəkilləri qapalı keçməsini istəyir. Nə əsasında qapalı keçir? Deyir, tanınmış ailədir. Haranın tanınmış ailəsidir bu? İctimailəşmiş söhbətdir bu. Bunun nəyini qapalı keçirdirlər? Biz razı deyilik. Əgər bu ikinci məhkəmədə belə getsə, bizim vəsadətlərimizi qəbul eləməsə, biz prezidentə şikayətimizi eləyəcəyik. Deməyim odur ki, ilk növbədə ilk istintak gedişatı Bərdə rayon 1-ci mavini Ruslan Əhədov tərəfindən aparıldı. Mən nə qədər sübutlar qoysam da, o sübutlar yəni baxılmadı. Real sübutlara baxılmadı. Çünki yəni 75 min AZN ödəniş olunub ki, rəylərlə oynanılsın, qızın həbs olunmağınla bağlı qərarlar ləğv olunsun, vəsadətlər ləğv olunsun. Sonra mənim ekspert rəylərimlə oynanıldı 2 dəfə. İndi ikinci məhkəmədə də mən obşi sübutlar qoymuşam. Sübutlar da nədən ibarətdir? Sevincin dediyi hər bir şeyin yalan olduğunu sübut etmişəm. Mənə demişdi ki, verilişlərdə demişdi ki, guya mənimlə bacı-qardaş münasibətidir. Sübut eləmişəm ki, mənimlə 3 il yarım mən onu saxlamışam, qeyri-rəsmi saxlamışam. Və mənim boğazımı kəsməyinin sübutu, hər bir şeyin, onun dediklərini yalanlayacaq bütün sübutları mən məhkəməyə vermişəm. Bu məhkəmədən də əgər düzgün qərar çıxmasa, biz üçün başqa bir çarəmiz yoxdur. Biz başqa ölkədən sığınacaq istəyəcəyik. Çünki qanunsuzluqdur. Videoda da var. Üstümüzə hücum çəkirlər. Elədiklər, əməldən də peşman deyirlər. Bugün bu hərəkət eləyən sabahları məhkəmə qızın həbsinə qərar verməsə, sabah bir gün gəlib mənim evimdə məni öldürə də bilərlər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.